Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Aparıcı Cütlük Zaur və Günay Baxşəliyevanın Əzaurla Günaydın ə proqramının uzun müddətdir yeni bölümü yayımlanmır. Axşam az xəbər verir ki, yeni televiziya mövsümündən verilişin köhnə buraxılışları efirə gedir. Zaur ə bizimlə sənə proqramı ilə tamaşaçıların qarşısına çıxsa da, Günay bu mövsüm efirə qayıtmayıb. Qeyd edək ki, Zaurla Günaydın ə bir neçə ildir ATV kanalında efirə gedir.